Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Sizi bugün elə həyət evi ilə tanış eləyəcəm ki, evi alsanız da, almasanız da, inanın ki, videosunu izləməkdən zövq alacağınız bir evdir. Hər bir müştərinin axtardığı ərazidə, Zabratın tam mərkəzi, Qayı ilə üzbüz Ayxan Marketin arxasında, magistral yolun da kənarında. Ümumilikdə 3 mərtəbə qeyd edirəm. Baxın, 3-cü mərtəbənin üzəri tamamilə teras hissədir. Mərkəzi kanalizasiya sistemi olan 2 sot yarım torpağın içində yerdən 6-7 daş kürsüdə tikilmiş 6 otaqlı evdir. Burada çamaşırxanadır, kombi otağıdır. Burada əl damıdır. Evin həyəti tamit daşlarından döşənilib. Qazı, suyu, işığı daimi, fasiləsizdir. Sayğaçlarının hamısı var. Evimizin fasadı kavançıq daşlarından yığılıb. Podvala girişi var. Gedək evin daxilinə. Hər iki mərtəbə dəhliz sistemlidir. Hər iki mərtəbənin də arası tamamilə monolit betonlanmadır. Və evin dörd bir tərəfi qoşa daşdır. Evin bəzi əşyaları da satış zamanı evin daxilində qalacaq. Dəhlizə daxil olduqda solda gəlir mətbəx hissəsi. İnanın ki, evin adi lüstrünə qədər ən keyfiyyətlisindən alınıb. Çünki tamamilə şəxsi özü üçün tikilən evdir. Sadəcə ehtiyac ucbatından satılır. Evdə istilik sistemi kombidir. 198 sayılı marşrut evin düz qarşısından keçir. 307 sayılı orta məktəbə piyada uzağı 100 addım məsafədir. Məktəbin hər yerə yaxındır. Bağça evin yanındadır, mərkəzi diaqnostika evin yanındadır. Nə axtarırsınızsa burada var. Burada kladovkadır. Burada hamam sanitar qovşaqdır. Hər mərtəbənin hamamı sanitar qovşağı ayrı-ayrılıqda yerləşir. Üzürlü sayın, videonun gedişatında təng nəfəs olmağa başlayıram. Həm bir balaca xəstələnmişəm, evdə böyük evdir. Qalx, düş adamı yorur. Buna görə əvvəlcədən sizdən üzr istəyirəm. Buradan balkona çıxış var. Sağdakı yataq otağından da yenə də balkona çıxış qapısı var. Əziz YouTube izləyicilərim, evimizin qiyməti 240 min manat deyilir. İnşallah ki, real alıcılar olsa, qiymətdə də təbii ki, endirim olunacaq ev sahibi tərəfindən. Terası da sizə göstərəcəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Burada teras hissəmiz. Evin sənədi bələdiyyə sənədidir. Qiyməti 240 min manat. Əlavə də nə suallarınız olsa, buyurun zəng edin, məlumat alın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.